Uşaqlar, gəlin riyaziyyat fənnindən bilik və bacarıqlarımızı nümayiş etdirək. Uğur, birdən ona qədər say. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Hiranur, ondan geriyə say. 19, 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. Aferin. Uşaqlar, Hiranur, neçə pomidor var şəkildə? 4. 4-ü göstər. Aferin. Uğur, neçə alma var? 2. 2-ni göstər. Aferin. Uşaqlar, 2 böyükdür yoxsa 4? 4. Supersiz. Uğur, 2 ilə 5-i müqayisə et. Hiranur, 4 ilə 7-ni müqayisə et. Hansı müqayisə işarəsini qoyacaq Hiranur? Aferin. Uşaqlar, gəlin indi. Mən sizə vərəqlər verəcəm. Həmin vərəqlərdə rəqəmlərin qonşularını göstərək. Şəkildə verilən rəqəmlərin qonşularını göstərin. Aferin Uğur, düz etmişsən. Əla, əla, aferin uşaqlar. İndi isə gəlin, sizə verdiyim, sizə çöp verəcəm. Həmin çöpləri qruplaşdıraq. Uğur, sən bu çöpləri dörd-dörd qruplaşdır. Gruplaştır. Uğur, neçə qrup alındı? 3. Yaxşı say, neçə qrup alındı? 4 qrup alındı. Bəs neçəsi artıq qaldı? 1. Neçəsi artıq? 2. Sənə daha neçə çöp lazımdır ki, 5-ci qrup yaransın? 1. Aferin. Hiranur, səndə neçə qrup yarandı? 3. Yaxşı sayaq. 1, 2, 3. 1, 2, 3. Neçə qrup yarandı? 4. 4. Neçəsi artıq qaldı? 2. Daha neçə çöp lazımdır ki, 5-ci qrup yaransın? 1. Aferin. Uşaqlar, indi isə gəlin, hesab edək. Uşaqlar, buyurun, hesablayaq. 3 + 1. Cavab? 4. Aferin. Uğur, indi sən oxu birinci misalı.
2 üsteceğim 4. Hesapla. 2 nədir? 6. Aferin. İkinci misal edək. Hiranur oxu. 3 üsteceğim 2. Cevap? 5. Aferin. Uğur, ikinci misalı oxu. 2 üsteceğim 5. Cevap? 7. Aferin. Hiranur, üçüncü misalı oxu. 3 üsteceğim 3. Cevap? 2, 3, 4, 5, 6. Aferin. Uğur, üçüncü misalı oxu. 2 üsteceğim 6. Cevap? 2. Aferin. Süpersiniz uşaqlar. Hiranur, sen mənə kvadratı göstər. Aferin. Kvadrat hansı rəngdədir? Yaşıl. Uğur, sen mənə rombu göstər. Bəs romb hansı rəngdədir? Yaşıl. Hiranur, dairəni göstər. Dairə hansı rəngdədir? Qırmızı. Uğur, üç bucağı göstər. Üç bucaq hansı rəngdədir? Sarı. Aferin, süpersiz. Sağ olun uşaqlar.